Hello guys, I'm glad to see you in our practice lesson, and we will do lots of practice today, and we can start right now. Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi bizim praktika dərsimizdə xoş gördük və ilk praktika dərsimizdə xoş gördük. Bu praktika dərsimiz İndiyə qədər keçdiyimiz 3 dərsi özündə əhatə edəcək və dərsin sadəcə və sadəcə praktiki qismini burada məşq edəcəyik və keçdiyimiz cümlələri dağınıq bir şəkildə yenidən təkrarən yazmağa çalışacaq. Haradasa 150 civarında cümlələrlə işləyəcəyik. Başlamazdan əvvəl bir neçə məqamı qeyd etmək istəyirəm. Instagram hesabında bəzi suallar gəlir ki, niyə dərslər bu qədər asandır və yaxud da təzə level dərsləri nə vaxt yüklənəcək? Birinci onu deyim ki, bir səviyyə, yəni ki, beginner səviyyəsi bitməmiş, elementary və yaxud da digər səviyyələr yüklənməyəcək. Yəni, bu dərslər nəzərdə tutulub ingilis dilini özü sıfırdan, tək başına, yəni self-study eləmək istəyən, özü öyrənmək istəyən insanlar üçün nəzərdə tutulub və maksimum çalışılıb ki, sıfırdan başlayan insanlar təbii ki, hərf deyil, hər birimiz məktəbdə ingilisin hərflərini öyrənirik. Və normal olaraq bəsit cümlə qurmağı və bu strukturda irəlləməyi məqsəd qoyub bizim kanalımız qarşısına, mənim kanalım qarşısına. Və buna görə də burada birbaşa mən verim, misal üçün, aha, birbaşa keçək bu dərsə, istər-istəməz mən digər dərsləri də yükləsəm, baş qarışacaq, misal üçün, bəzi insanlar görəcək, aha, burada daha yüksək ləvəldir, tez gedim, ora qaçım. Amma belə bir şey olmaz, hər bir şey pilləli olmalıdır. Ona görə də maksimum çalışıram ki, dərslər faydalı olsun, praktikamız çox olsun, ona görə dərslər pilləli. Yəni, biz beginner dərsdə 50 dərsimizi praktiki dərslərlə bir yerdə, gördüyünüz kimi hər 3 dərsdən bir praktiki dərslərimiz var. Praktiki dərslərlə bir yerdə bitirdikdən sonra keçəcək elementary, onu da eyni minvalla bitirdikdən sonra keçəcək pre-intermediate, intermediate, yəni belə-belə, yavaş-yavaş, axırda advanced səviyyə gəlib çıxacaq. Bu nə vaxt olacaq, bunu dəqiq bilmirik, amma yavaş-yavaş, yəni bunların hamısını qurtarandan sonra. Ona görə də bu kanalı maksimum ingilis dilini təzə öyrənmək istəyən dostlarınıza və yaxud da ingilis dilini özü heç bir müəllim yanına getmədən, heç bir maddi xərc çəkmədən, sadəcə və sadəcə mənim dərslərim və mənim sizə tövsiyə edəcəyim məlumatlar əsasında öyrənmək istəyənlər üçün tutulmuş. Təbii ki, mənim dərslərim sadəcə sizin cümlə qurmaq bacarınızı və eyni zamanda söz və qrammatika bazanızı yaxşılaşdıracaq, amma bunun qarşısında və bununla bərabər eləməyimiz gərəkən çox şeylər var. Bunu unutmayaq, sadəcə bu dərsdə kifayətlənmək də düzgün deyil və mən maksimum işin bu qismini sizə öyrətməyə çalışacağım. Okey, biraz çox danışdım, başlaya bilərik və yenə də həmişəki kimi ənənəvi sadiq qalaraq biz cümlələr yazacağıq bu dərsdə. Keçdiyimiz 150 civarda cümləni qarşıq şəkildə bu dərsdə yazacağıq və Azərbaycan dilində mən cümləri deyəcəm və onların ingilisində yazacağıq. Və bir də bir sual da var, onu da qeyd eləyim. Deməli, keçən dərsimizdə bir sual oldu ki, Instagram keçən dərsin barəsində niyə cümlələrin Azərbaycan dilində versiyası yazılmır? Hətta Azərbaycan türk dilində hər ikisini birlikdə istəyənlər də oldu. Bunu qeyd edim, bəsit səviyyələr üçün mən bunu eləməyəcəm, məsləhət görmürəm, bu mənim şəxsi fikrimdir. Amma daha bundan sonraki daha böyük səviyyələr üçün, misal üçün artıq pre-intermediate, intermediate səviyyələri üçün bəli, artıq bəzi cümlələr çox uzun olacaq və bunu göz qarşısında görmək mütləq və mütləq lazımdır. Amma bu bəsit, çox sadə, 3, 4, 5 cümlə sözdən ibarət olan cümlələri artıq biz ingilis dilində o cümlələri rahat bir şəkildə demək və ifadə etmək qabiliyyətində olmalıyıq. Ona görə də bu səviyyələrdə sadəcə və sadəcə mən sözlə cümləni deyəcəm və daha sonra biz onu ingilis dilində yazacaq. Okay? So, we can start. Let's get started. So, birinci cümləmiz. Mən bu sualı bəyənirəm. Mən bu sualı bəyənirəm. Mən bəyənirəm. I like bu sualı this question. I like this question. I like this question. Heç bir nəzəriyyə yoxdur. Bunların hamısını keçmişik, bilirik. Hal-hazırda sadəcə və sadəcə təkrar edirik. Mənim bir problemim var. Mənim bir problemim var. Mənim var, yəni I have bir problemim. One problem.
I have one problem. I have one problem. So next one. Biz otel görürük. Biz otel görürük. Biz görürük. So biz we görürük. See otel. Yani her hansı bir otel görürük. Her hansı bir mehmanxana görürük. A hotel. A hotel. We see a hotel. We see a hotel. Okay. So next one. O olan üçün deyək. O adətən ora gedir. O adətən ora gedir. So o yani he adətən usually gedir. Yani goes tərəfsiz dikkat edin. Goes gedir ora there. He usually goes there. He usually goes there. Okay? Qız üçün deyək ki o bunu istəyir. O bunu istəyir. O istəyir. Yani o she istəyir. Wants. She wants bunu it. She wants it. She wants it. She wants it. Okay, next one. Oğlan üçün deyək, o bu səhvi görür. O bu səhvi görür. Yəni dəftərdə yazarkən etdiyimiz səhv, imtahanda etdiyimiz səhv, danışarkən etdiyimiz səhv fərq etməz. O bu səhvi görür. O görür. Oğlan üçün deyək, he sees. Diqqət eləyək. Bu səhvi he sees this mistake. Okay, next one. Mən progresimi görürəm. Mən tərəqqimi görürəm. So, mən görürəm. I see tərəqqimi, progresimi. My progress. I see my progress. I see my progress. I see my progress. So, next one. Mən bu dərsi başa düşürəm. Mən bu dərsi başa düşürəm. Mən, I, başa düşürəm. I understand bu dərsi, this lesson. I understand this lesson. Okay, mən bu nəticələri görürəm. Mən bu nəticələri görürəm. Mən görürəm. I see. Bu nəticələri, bu, these results. I see these results. I see these results. I see these results. I see these results. So next one. Mən bu maşını bəyənirəm. Və yaxud da bu maşından xoşum gəlir. Mən, I, bəyənirəm. Like, və yaxud da xoşlayıram. I like bu maşını. This car. I like this car. I like this car. Okay. So next one. Davam eləyək. Yavaş yavaş. So ilk onluğu bitirdik. Davam eləyək. Mən bu universiteti tanıyıram. Yəni bu universiteti bilirəm, tanıyıram. So mən tanıyıram. I know bu universiteti. This university. I know this university. I know this university. I know this university. So next one. Mən musiqini həqiqətən sevirəm. Mən musiqini həqiqətən sevirəm. Mən I həqiqətən really I really sevirəm. Love. I really love musiqini. Music. I really love music. Bilirik, really feili ifadəsi daha çox zərfdir. Harda istifadə olunur, onu bilirik. Dərslərimizdə öyrənmiş. I really love music. Okay. Oğlan üçün deyək, o özünü daha yaxşı hiss edir. O özünü daha yaxşı hiss edir. O, he, özünü hiss edir. Yəni, he feels. Daha yaxşı, he feels better. Okay, next one. Belə bir cümlə deyək. Bunun dəyəri ucuzdur. Bunun dəyəri ucuzdur. Yəni, dəyəri olmaq feili ingilis dilində biz demişik cost. Bunun dəyəri ucuzdur. Yəni, bunun dəyəri azdır. It costs less. It costs less. Və yaxud da biz hələ ki to be-ni keçmədiyimiz üçün, amma belə bir tərcümə edə bilərik. Bunun qiyməti ucuzdur. Yəni it costs less. Cost qiyməti olmaq, dəyər olmaq mənasına verir. Ona görə də it costs less. Türklər deyir buna bu daha aza mal oluyor. Aza mal oluyor. Yəni ki daha ucuza başa gəlir. Okey, ucuza başa gəlir. Yəni, daha az qiymətə başa gəlir. It costs less.
Okey. Olan üçün diye o çok bilir. O çok bilir. Bunu ben demiştim. İstisna olarak cümlelerde. O çok bilir. O bilir. He knows. He knows. Dikkat edin. He knows çok. A lot. He knows a lot. He knows a lot. Eğer hatırlayırsa demiştim testlik cümlelerinde o çok bilir. He knows a lot istifade olunur. He knows a lot. Okay? He knows a lot. Ve diğerinde bir başa diyeyle burada. O az bilir. O az bilir. O az bilir değil. Çok özür dilerim. O çok bilmir. O çok bilmir. Böyle bir cümle değil. O bilmir. Yani he doesn't. Tabii ki mülk geçmemiş ama bu iki numuneni verdiğim için diyorum. He doesn't know. O bilmir çok. He doesn't know much. He doesn't know much. Demeli inkar cümlelerinde biz çok sözü kimi much istifade ederiz. Okay? So he knows a lot or he doesn't know much. Okay? He doesn't know much. So next one. Ben bunu isteyirim. Ben isteyirim. I want bunu it. I want it. I want it. I want it. Hatta hissedirsem biraz daha test isteyen de ahırdaki T'ni bile seslendirmedi. T harfi böyle okunmur. I want it. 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 Okay? Daha sonra. Ben bunu bilirim. Ben bunu bilirim. Ben bilirim. I know bunu it. I know it. I know it. So next one. Ben bu şehri beğenirim. Ben bu şehri beğenirim. Ben beğenirim. I like bu şehri. This city. I like this city. I like this city. Okay? Benim ailem var. Benim ailem var. Benim var. Yani I have ailem a family. I have a family. I have a family. Okay? I have a family. Daha sonra ikinci onluğumuzu bitirdi. Devam edebiliriz. 21. cümleni yazaq. Deyək ki okay. Deyək ki mən tələbə görürəm. Mən tələbə görürəm. Yəni hər hansı bir tələbəni görürəm. Mən görürəm. I see tələbə a student. I see a student. I see a student. Okay? I see a student. Mən tələbə görürəm. I see a student. So next one. 22-dən davam edirəm. Biz bank görürük. Biz bank görürük. So biz we görürük. See bank a bank. We see a bank. We see a bank. Yani her hansı bir bank görür. Ona göre de bank sözünün karşısında qeyri-müəyyən artikel istifadə edirik. Okay. Belə bir cümlə deyək. Onun ingilis dilində çox yaxşı danışdığını düşünürəm. Və yaxud da birə-bir desək, mən düşünürəm, o ingilis dilində çox yaxşı danışır. Və yaxud da düşünürəm ki, o ingilis dilində çox yaxşı danışır. O da olsun kişi cinsi. So, mən düşünürəm, I think, düşünürəm ki desək, that da əlavə edə bilərik. Və bunun həm that-lə, həm də that-siz cümləmiz düzgündür qramatik cəhətdən. I think, or I think that, o danışır, he speaks, ingilis dilində. Hatta bunu yazar. He speaks English. He speaks English. Çok yaxşı. Very well. I think he speaks English very well. Or I think that he speaks English very well. Okay. Next one. 24. cümlemiz. Bunun nece işlediğini bilirim. Bunun nece işlediğini bilirim. Veyahut da mən bilirim bu nece işleyir. So, mən bilirim. I know. Bu necə işləyir? Öncəliklə necə ifadəsi gələcək? How bu işləyir? It works. I know how it works. I know how it works. I know how it works. Okay. Daha sonra belə bir cümlə deyək. Mən bilirəm ki, bunun dəyəri daha çoxdur. Və yaxud da bu daha bahadır. Bunun dəyəri çoxdur. Və yaxud da bu daha bahadır. Bu bahadır mənasında. So, mən bilirəm ki, so, mən bilirəm, I know ki, that, I know that. Yenə də, to be keçmədiyim üçün cost fəilini istifadə edəcəyik. It costs. Çox, it costs more. I know that it costs more. I know that it costs more. Yəni, bunun dəyəri çoxdur. It costs, sonda s. I know that it costs more. I know that it costs more. So, next one.
Mən işləyirəm. Yəni hal-hazırda deyil. Ümumiyyətlə işləyirəm. Yəni iş getdim, gəldiyim işim var, bir işə sahibəm. So, mən işləyirəm. I work. Yəni generally I work. Yəni ümumiyyətlə mən işləyirəm. So, next one. Mən bəzən bunun haqqında düşünürəm. Mən bəzən bunun haqqında düşünürəm. Mən, I, bəzən, sometimes, I sometimes düşünürəm, think bunun haqqında about it. I sometimes think about it. Okay, next one. Mən musiqini beğenirəm. Mən beğenirəm. I like music. Onlar tez tez su içir. They often içmək, drink su, water. They often drink water. Amerikan İngilizcesinde, Britan İngilizcesinde they often drink water. Hatta they often drink water. Bu daha doğru. They often drink water. Okay? İngiliz dilini Britan İngilizcesinde often kimi de seslenir. Often. Okay? Bunu yadda saxlayaq. Eşidən de ha bu səhvdir demeyeyim. Okay? Bu da düzdür. Mən iki tələbə görürəm. So, mən görürəm. I see iki tələbə, two students. I see two students. Students. I see two students. I see two students. Bu dərslərimizi əvvəlcədən izləyən dostlarımız bunu niyə qoyduğumu və bunun nə məna kəsb etdiyini bilirlər. Bu sadəcə və sadəcə sonuncu səsimizin tələffüz olunan səsidir. Hərfimizin tələffüz olunan səsi. Students. Okay, s səsi gəlir sonda. Bəzilərində isə z gəlir, onu da yazıram. Okay, artıq üçüncü onluğumuzu bitirdik. So, next one, 31-ci cümləmiz. Mən bu kitabı bəyənirəm. Bu kitabı xoşlayıram. Mən xoşlayıram. I like this book. Okay, next one. O tez tez bunu deyir. Oğlan üçün deyək. O tez tez bunu deyir. O, he, tez tez, often, he often, demək, deyir, says, he often, says, belə demişdi, says, says yox, says bunu it. He often says it. Okay? Daha sonra oğlan üçün deyək. O şəxsi başa düşür. Yəni, o adamı başa düşür. So, o başa düşür oğlan üçün. He başa düşmək understands. He understands. Dikkat eləyək. He understands. O adamı, o şəxsi that person. He understands that person. Okay? O bunu bəyənir. Oğlan üçün deyək. O bunu bəyənir. O bəyənir. He likes. Hatta KC yazıram. KS. He likes bunu it. He likes it. So next one. Mən bu oyunu oynayıram. Yani ümumiyyətlə mən bu oyunu oynayıram. So I play this game. I play this game. Mən oynayıram. I play bu oyunu this game. I play this game. So next one. Mən bu şeyləri bəyənirəm. Mən I bəyənirəm. Like I like bu şeyləri these dikkat eləyək. These things. I like these things. Aslında burada da sonda z səsi gəlir. I like these things. Okay? Mən ora gedirəm. Yəni ümumiyyətlə mən ora gedirəm. Mən gedirəm. I go ora there. I go there. I go there. Okay? I go there. So next one. Mənim kompüterim var. Mənim var. So, I have a computerim. Təbii ki, I have a computer. I have a computer. I have a computer. I have a computer. So, next one. Mən bu şeyləri başa düşürəm. Mən başa düşürəm. I understand. Bu şeyləri, yəni cəmdə, these things. I understand these things. Onların kompüteri var. They
They have a computer, a computer. They have a computer. They have a computer. They have a computer. Biz testiz bunu eşidirik. Biz testiz bunu eşidirik. Biz eşidirik. We often eşidirik. Hear. We often hear it. We often hear it. We often hear it. Okay. Next one. Biz testiz bunu televizörde eşidirik. Biz testiz bunu televizörde eşidirik. Biz, we, testiz, often, we often eşidirik. Hear bunu, it, we often hear it, we often hear it. Televizörde on TV, on TV. We often hear it on TV. Televizör sözü de İngilizce'de television, television. Okay, television. Tabii kısaltılmış forması yazılır. On TV. Television, okay? Daha sonra. Veyahut on the radio. On the radio. Radyoda. On the radio, okay? So next one. Düşünürüm ki, veyahut da düşünürüm o bunu daha yaxşı edir. Veyahut da onun bunu daha yaxşı etdiyini düşünürüm. So, mən düşünürüm. I think. Yaddan çıxalım, İngilizcində cümlə hər zaman və hər zaman hər o sözü deyən insanla. Yəni, həmin o hərəkətin sahibi ilə. Mütləq və mütləq müftədamız başda gəlməlidir və feilimiz də başda gəlməlidir. Əsas müftəda və əsas feil. Mən əsasam müftəda, I think. Kim düşünür? Əsas kimdir? Mən düşünürəm. I think. Ona görə də mən, I və think. Mən düşünürəm. I think. Okay? I think. Mən düşünürəm. O bunu daha yaxşı edir. O edir. He does. He does. Bunu. It. He does it. Daha yaxşı. Better. I think he does it better. I think he does it better. Diyebilirsiniz. Mən belə düşünürəm. Mən belə düşünürəm. Mən düşünürəm. I think belə so. I think so. I think so. I think so. I think so. So next one. So next one. Mən adətən bunu orada alıram. Mən adətən bunu oradan alıram. So mən adətən I usually alıram buy bunu it oradan I usually buy it oradan there I usually buy it there okay I usually buy it there mən tam bunu oradan alıram from ehtiyac yoxdur okay I usually buy it there so next one mən tez-tez bunun haqqında düşünürəm mən I often Yəni, qeyd edirəm, tezlik zərflərimiz usually, often, always çox zaman daha təbii səslənməsi üçün müftəda ilə feilin arasında işlənir. Usually, often. So, mən tez-tez bunun haqqında düşünürəm. Necə deyirik? I often düşünürəm. Think. I often think bunun haqqında. I often think about it. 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 Okay, think about it. So next one. Mən hər gün çay içirəm. Mən hər gün çay içirəm. Mən içirəm. I drink çay, tea. I drink tea hər gün every day. I drink tea every day. I drink tea every day. Mən balıq yeyirəm. Yəni mən balıq yeyirəm. Ümumiyyətlə balıq yeyirəm. So mən yeyirəm. I eat balıq, fish. I eat fish. Okay? So next one. Mən düşünürəm ki, bu daha yaxşı işləyir. Mən düşünürəm ki, yəni I think that bu daha yaxşı işləyir. Bu işləyir. It works. Daha yaxşı deyək ki, çox yaxşı işləyir. I think that it works. Daha yaxşı desək, təbii ki, better. It works better. I think that it works better. Aynı zamanda gəlin. Bunu çox yaxşı mənasında da yazaq. So, I think that it works çox yaxşı. O zaman very well. I think that it works very well. Okay? I think that it works very well. So, next one. Baxa görə harada qalmışdıq? Okay, next one. Deyək ki, o bu videoları izləyir. So, o bu videoları izləyir. O izləyir. So, oğlan üçün deyək. He izləmək. Watch.
Dikkat edeyim. He watches bu videoları. He watches bu videoları. These videos. He watches these videos. He watches these videos. He watches these videos. Okay? Daha sonra diyor ki ben bu çalışmaları beğenirim. Ben bu çalışmaları beğenirim. Okay. Ben beğenirim. I like çalışmalar. Bu çalışmalar these exercises. I like these exercises. I like these exercises. Sonunda exercises. Exercises. I like these exercises. Ümumiyyətlə exercise egzersiz anlamında mənasında hatta Türk dilinde biz bunu necə başa düşürük? Exercise idman etmək. Yəni məşq. Bu məşqləri bəyənirəm. Kimin de bunu tərcümə edə bilərsiniz. I like these exercises. I like these exercises. Okay? Ve tabii ki çalışma anlamında, ders anlamında da exercise var. Okay. So next one. Okay. Diyelim ki belli bir cümle diyelim. Mən düşünürəm ki olan üçün diyelim. O bizi başa düşür. Düşünürəm ki o bizi başa düşür. So düşünürəm ki yani mən düşünürəm. I think ki that. I think that. O yani he başa düşür. Understands. He understands bizi. He understands us. I think that he understands us. I think that he understands us. I think that he understands us. Okay? I think that he understands us. So, next one. Onlar orada yaşayırlar. Onlar orada yaşayırlar. Onlar yaşayırlar. Yani they live. They live. Orada there. They live there. Okay? They live there. Onlar orada yaşayırlar. Mən məktəbə gedirəm. Mən məktəbə gedirəm. Yəni ki, ümumiyyətlə. Soruşurlar ki, sən məktəbə gedirsən. Ümumiyyətlə, tabii ki, mən məktəbə gedirəm. So, mən gedirəm. I go məktəbə to school. I go to school. I go to school. I go to school. Onlar da belə düşünür. Onlar da belə düşünür. So, onlar da, yəni they also belə düşünür. Think so. They also think so. They also think so. Buna daha bir nümunə deyim. Bunu başqa cür necə deyə bilərik? Belə bir ifadəmizə to həmçinin. Yəni onlar da həmçinin belə düşünür. To also istifadə etmədən bu cümləni belə yazarıq. Onlar belə düşünür. Yəni they think so too. They think so too. Bu da diğer bir yazılış forması. Onlar da belə düşünür. Onlar da həmçinin belə düşünür. Onlar da belə düşünür. Diğer bir yazılış forması budur. Bunu istifadə edəndə they also think so too istifadə edə bilmərik. Və hər zaman və hər zaman cümlənin sonunda virgül qoyulur və to ifadəsi istifadə olunur. So they think so too. Onlar da belə düşünür. They think so too. Okay? Və yaxud da deyək ki, mən də bunu edirəm. So I do it. I do it too. I do it too. Və yaxud da necə deyə bilərik bunu? Təbii ki, mən də bunu edirəm. I also do it. I also do it. I do it too. Or I also do it. Hətta bunu ataq aşağı daha yaxşı görünsün. So I do it too. Or I also do it. I also do it. Okay? Bunu yadda saxlayaq. Okay. Keçək diğerine. 56. Aha. Belə bir cümlə deyək. Onlar fərqli tapşırıqlar eləyirlər və yaxud da fərqli məşğələlər eləyirlər. Fərqli məşğələlər eləyirlər. So, onlar edirlər. They, onlar edirlər. Do, they do. Fərqli məşğələlər, yəni müxtəlif məşğələlər. Different idman mənasında. They do different exercises. They do different exercises. They do different exercises. They do different exercises. Okay. Mən hər gün idman edirəm. Exercise sözü istifadə edək. Hər gün idman edirəm. I do exercise. I do exercise hər gün every day. I do exercise every day. Do exercise. Do exercise idman etmək. Do exercise bir ifadədir. I do exercise every day. Okay? I do exercise every day. Biz taksi görürük. Biz taksi görürük. Biz görürük. We see taksi. Yani nasıl bir taksi? A taxi. We see a taxi. We see a taxi.
Veyahut da taksi sözünde Amerikanlar ne diyordu? Cab. We see a cab. We see a taxi. Okay? So next one. Diyor ki oğlan için diye o çok az bilir. O çok az bilir. Başka cümlece diyebilirdi. O çok az bilir. O bilir. He knows. He knows. Çok az. He knows. Çok az. Dikkat edin. So little. He knows so little. He knows so little. Bir de bir tercüme etsek diyebilir ki o kadar az bilir ki. Yani o kadar az bilir ki. Ama bu tabii seslenir. O çok az bilir. Daha yaxşı seslenir. He knows so little. Az little. Çok az, so little. O çok bilir, he knows a lot. O tez tez mənə zəng edir. Yəni də oğlan üçün deyir. O, he, tez tez, often, he often, zəng edir, calls, he often calls mənə, me. He often calls me. He often calls me. He often calls me. Və 6-cı onluğumuzu da başa vurduq. Keçə bilərik 61-ci cümləmizə. Okey. Yazaq. Onun özünü çox daha yaxşı hiss etdiyini görürəm. Ya da görürəm ki, deyək ki, görürəm ki, o özünü çox daha yaxşı hiss edir. Bunu demişdik dərslərimizdə, niyə çox daha yaxşı hiss edir deyirik. Okey, yəni daha yaxşı hiss edir özünü. Biraz tərcümə qəribə səslənsə də, məna itibarilə düzgündür. Deməli, mən görürəm ki, I see that. O özünü daha yaxşı, çox daha yaxşı hiss edir. O da olsun oğlan, o hiss edir. He feels, I see that he feels. Daha yaxşı desək, better. He feels better, he feels better. Ama çox daha yaxşı, he feels much better. I see that he feels much better. I see that he feels much better. Okay? So next one, 62. Mən bunu hər gün edirəm. Mən edirəm. I do bunu it hər gün every day. I do it every day. I do it every day. Sən çox yaxşı işləyirsən. Sən çox yaxşı işləyirsən. Sən işləyirsən. So you work. You work çox yaxşı. Very well. You work very well. You work very well. Mən tez-tez bunu edirəm. Mən tez-tez bunu edirəm. Mən, I, tez-tez, often, I often edirəm, do bunu it. I often do it. I often do it. I often do it. Mən həqiqətən idmanı sevirəm. Mən, I, həqiqətən, really, I really, bəzən really deyirlər, really deyil, hey, really, really, I really sevirəm, love idmanı, sport. I really love sport. I really love sport. Okay? I really love sports. So next one. Onlar tez tez kofe içirlər. Onlar tez tez kofe içirlər. Onlar they tez tez often they often içirlər drink coffee coffee. They often drink coffee. They often drink coffee. Okay. Mən o tələbəni görürəm. Mən o tələbəni görürəm. Mən görürəm. I see o tələbəni that student. I see that student. I see that student. I see that student. Okay, next one. 68. Bizde indi pul var. Yani bizim indi pulumuz var. So bizim we var have pul money. We have money indi now. We have money now. We have money now. So next one. Kız için diye o artık burada biraz evvel hemçinin yaxud da o da də mənasında istifadə eləmiş sözün daha fərqli mənası var. Qız üçün deyir, o həddindən artıq çox işləyir. O işləyir. Yəni she işləyir, works, she works, she works, she works. S burada works. Həddindən artıq çox too much. She works too much. She works too much. Okay? She works too much. Belə bir ifadə. Okay, mən tez-tez bunu eşidirəm. Mən tez-tez bunu eşidirəm. Mən, I, tez-tez, often, I often eşidirəm. Hear, I often hear bunu it. I often hear it. I often hear it. Okay, so next one. Belə bir cümlə deyək. Belə bir cümlə deyək ki, bilirəm ki, yaxud da mən bilirəm ki, bunun dəyəri daha çoxdur. Mən bilirəm ki, bunun dəyəri daha çoxdur.
Değeri olmak ifadesi istifadə edir. Bu daha bahalıdır. Yəni diqqət eləyək. Mən bilirəm ki, yəni mən bilirəm, I know ki, that bu it değeri olmaq ifadəsidir ki, costs, it costs, it costs daha çox. Əvəzində çox deyək, more. I know that it costs more. Yəni mən bilirəm ki, bu bahalıdır. Bunun dəyəri çoxdur. Amma daha çoxdur. Az öncə istifadə etdiyim söz kimi I know that it costs much more. I know that it costs much more. Yəni bunun dəyəri daha çoxdur və yaxud da bu daha bahalıdır. Təbii gələcək dərslərimizdə daha bahalı sözünü və yaxud da çox baha sözünü to be ilə ifadə edəcəyik və da daha asan bir şəkildə. Amma bunu da mütləq və mütləq bilməliyik. Okay. Devam edelim. Mən tez-tez seyahat edirəm. Mən, I, tez-tez, often, I often, seyahat edirəm. I often travel. Okay. I often travel. Mən bu musiqini beğenirəm. Mən bu musiqini beğenirəm. Mən beğenirəm. I like bu musiqini, this music. I like this music. I like this music. Okay. Next one. Mən bu mahnını bəyənirəm. Diqqət eləyək. Mən bu mahnını bəyənirəm. Mən bəyənirəm. I like bu mahnını, this song. I like this song. Okay? I like this song. Sondakı G hərfini, yəni G səsini orada song G deməyə ehtiyac yox. Song, song. I like this song. I like this song. Okay? Mən avtobus görürəm. Yəni hər hansı bir avtobus mən görürəm. I see avtobus, a bus. I see a bus. I see bus. Next one. Mənim bəzi suallarım var. Mənim bəzi suallarım var. Mənim var. So I have bəzi suallarım, bəzi some suallarım, questions. I have some questions. I have some questions. Mənim bəzi suallarım var. I have some questions. Mənim problemim var. Mənim problemim var. Yəni hər hansı bir problem. Mənim var. I have problemim, a problem. I have a problem. I have a problem. I have a problem. I have a problem. Okay. Qız üçün deyək. O çox bilir. O çox bilir. O bilir. She knows. She knows. She knows çox. Çox. A lot. She knows a lot. She knows a lot. O çox bilir. She knows a lot. Okay. Belə bir cümlə deyək. Bu mənə çox kömək edir. Bu mənə çox kömək edir. Bunu iki cür deyəcəyik. Bu it kömək edir. It helps. It helps mənə me. It helps me çox a lot. It helps me a lot. Və yaxud da bunu deyə bilərik ki, bu kömək edir. It helps mənə me çox so much. It helps me so much. It helps me so much. Bu qədər çox mənə kömək edir ki, it helps me so much. Okay? Mən səni sevirəm. Təbii ki, hamımızın bildiyi cümlə. I love you. I love you. Və artıq biz bu cümlənin niyə belə qurulduğunu tamamilə başa düşürük. Təbii ki, bəzən bu vacib, bəzən vacib deyil. Amma biz bu prosesi avtomatikləşdirməliyik. Hər bir cümlənin məntiqini başa düşməliyik. Okay. Biz burada yaşayırıq. Biz yaşayırıq. We live burada. Here. We live here. We live here. Okay? So next one. Mən orada işləyirəm. Mən orada işləyirəm. Mən işləyirəm. I work orada. There. I work there. I work there. Okay? So next one. 83. Mənim vaxtım var. Mənim vaxtım var. Mənim var. I have vaxtım. Time. I have time. I have time. So next one. Mənim bəzi nəticələrim var. Mənim bəzi nəticələrim var. Mənim var. Yəni I have bəzi nəticələrim. Some results. I have some results. I have some results. I have some results. Və yaxud deyək ki, mənim bəzi yaxşı nəticələrim var. Mənim var. I have bəzi some yaxşı nəticələrim. Good results. I have some good results. I have some good results. Okay. Belə bir cümlə deyək və burada diqqət eləyək. Bunu diqqət eləyək bu məqama. Mən bunu çox sıx-sıx edirəm. Yəni çox tez-tez bunu edirəm.
So, mən edirəm, I do bunu, it. I do it, I do it çox tez-tez. Very often. I do it very often. Biz I very often deyə bilmərik. I very often do it deyə bilmərik. I often do it deyə bilərik. Heç bir problem yoxdur. Ama I very often do it deyə bilmərik. Ona görə də cümlənin bir başa sonuna gəlir. Ona görə deyir, I do it very often. I do it very often. So next one. O oğlan üçün deyək, çox uzaqda yaşayır. O çox uzaqda yaşayır. O yaşayır. He lives. He lives. Dikkat edin. Çok uzakta. Very, very far. He lives very far. He lives very far. He lives very far. Okay. Diyelim ki bunun değeri daha azdır. Bunun değeri daha azdır. Bu, it, değeri olmak, costs, it costs, ya da mal olmak, Türkler demişken, it costs daha az. Az olsa less, it costs less. Bunun değeri azdır. Daha azdır. Much less. It costs much less. Bunun değeri daha azdır. Veyahut da bu daha ucuzdur. It costs much less. Tabii ki to be olmadan bu cümleleri cost fiiline kururuz. Ben İngiliz dilini beğenirim. Hoşlayıram İngiliz dilini. Ben hoşlayıram. I like İngiliz dilini. English. I like English. I like English. Okay? So, mən ingilis dilini öyrənirəm. Öyrənirəm. Öyrənmək. Mən, I öyrənirəm. Learn, I learn ingilis dilini. English. I learn English. I learn English. I learn English. Və artıq yolun böyük bir hissəsini qət etdi. Artıq 5-dən 3 hissəsini qət etdi və 5-də 2 hissəsi qaldı. Mən bunu görürəm. Mən görürəm. I see bunu it. I see it. I see it. So, next one. Mən sənin sualını başa düşürəm. Mən sənin sualını başa düşürəm. Mən başa düşürəm. I understand. I understand. Sənin sualını. Your question. I understand your question. I understand your question. Okay? Next one. Ümumiyyətlə, mən sualı başa düşürəm. Mən sualı başa düşürəm. Mən başa düşürəm. I understand. I understand. Sualı. A question. I understand the question. I understand. Üzr istəyirəm. A question. I understand question. Burada da program yardımımıza gelir. Okay. Next one. Mən otel görürüm. Mən otel görürüm. Mən mehmanxana görürüm. Mən görürüm. I see hotel. Hotel. I see a hotel. Okay. I see a hotel. I see a hotel. So next one. Mən seninle razıyam. Mən seninle razıyam. Veyahut mən seninle aynı fikirdeyim. Mən razıyam. I agree. I agree seninle with you. I agree with you. I agree with you. Okay? So next one. O həqiqətən bunu istəyir. O oğlan üçün deyək. O he həqiqətən really he really istəyir. Wants he really wants bunu it. He really wants it. He really wants it. He really wants it. Okay? Next one. O kız üçün deyək. O orada yaşayır. O yaşayır. She yaşayır. Lives. She lives. Dikkat edin. She lives orada. There. She lives there. She lives there. Okay. Next one. Biz bu ülkede yaşayırız. Biz bu ülkede yaşayırız. Biz yaşayırız. We live. We live bu ülkede in this country. We live in this country. We live in this country. We live in this country. Mən səni başa düşürəm. Mən başa düşürəm. I understand. I understand seni. You. I understand you. I understand you. Mən seni çox yaxşı başa düşürəm. Və 100-cü cümləmiz. Mən seni çox yaxşı başa düşürəm. Mən başa düşürəm. I understand seni. You. I understand you. Çox yaxşı. Very well. I understand you very well. I understand you very well. Okay? Mənim deyək ki, mənim qardaşım var. Mənim qardaşım var. Mənim var. I have qardaşım. I have a brother. I have a brother. I have a brother. Okay? I have a brother. So next one. Mən o kişini tanıyıram. Mən o kişini tanıyıram. Mən tanıyıram. I know. I know o kişini. That man. I know that man. I know that man. Okay? Mən o kişini tanıyıram. Mən universitet görürəm. Mən görürəm.
I see universitet, university. I see university. I see a university. Okay. So next one. O razıdır. Oğlan düşün diye. O razıdır. O, he, razı olmak, agree. Tabii ki bir S. He agrees. He agrees. Sonunda Z. He agrees. Next one. 105. 105. Ben seninle tamamıyla razıyam. Ben, I, tamamıyla, absolutely, I absolutely razıyam, agree. I absolutely agree seninle, with you. I absolutely agree with you. I absolutely agree with you. Okay? Ve daha sonra bunu başka cümlece diyebiliriz. Ben seninle tamamıyla razıyam. I totally agree with you. I totally agree with you. I totally agree with you. Türkçe desek, birincisini ben kesinlikle seninle razıyam. Bəlkə Azərbaycan dilində ben mütləq şəkildə seninle razıyam. Ama bu çok yaxşı səslənmir. Ve totally, ben tamamen seninle aynı fikirdeyim kimi bir mənası var. Ben bilirəm, I know, ümumiyyətlə, ben bilirəm, I know, next one. Ben İngilizcə ve İspanca danışıram. Ben danışıram, I speak İngilizcə, English, I speak English and İspanca. Spanish. I speak English and Spanish. I speak English and Spanish. Okay? Mən Azərbaycanda yaşayıram. Mən yaşayıram. I live Azərbaycanda in Azerbaijan. I live in Azerbaijan. Okay? I live in Azerbaijan. I live in Azerbaijan. Azerbaijan demiri, Azerbaijan. Okay? So next one. Mən müəlliməm. Mən müəlliməm. Üzr istəyirəm, mən müəlliməm deyil. Bu to be mövzusu oldu. Keçək qayda qoy dərsimizə. Mən müəllimi görürəm. Yəni müəllim görürəm. Hər hansı bir müəllim. Mən görürəm. I see müəllim. A teacher. I see a teacher. I see a teacher. So next one. 111. Next one. We can continue. Okay. Mən almaq istəyirəm. Mən istəyirəm. So I want alma an apple. I want an apple. I want an apple. Okay? So 112. Mən qadın görürəm. Yəni hər hansı bir qadın görürəm. Mən görürəm. I see qadın, a woman. I see a woman. I see a woman. Daha sonra oğlan üçün deyək. O tez-tez bunu edir. O tez-tez bunu edir. O he tez-tez often, he often edir, does bunu it. He often does it. He often does it. Okay? Next one. Qız üçün deyək. O bunu başa düşür. O bunu başa düşür. O, she, başa düşməyi anlamaq. She understands. She understands bunu it. She understands it. She understands it. She understands it. Beginner səviyyə və hatta elementary səviyyəsində hər zaman və hər zaman pronunciation, tələffüz qismini sizə göstərəcəm ki, ağlınızda qalsın. She understands it, okay? O, olan üçün deyək, bu problemi görür. O görür. He sees, diqqət eləyək. He sees bu problemi, this problem. He sees this problem. Əgər bu tələffüzdən daha da əmin olmaq istəyirsinizsə, bax, bu cümləni, təbii ki, bu transkripsiya qismi çıxmaq şərti ilə, tam olaraq yazın Google Translate-ə, səsləndirin, orada mikrofon qismi var, oradan səsləndirin, baxın görün o necə oxuyur, okey? Onun orada oxuduğu cümlələr, yəni doğrudur, tam olaraq əmin ola bilərsiniz, okey? Orada səhv etmirəmsə, daha çox Amerikan aksentində səsləndirilir, amma problem yoxdur, olsun, əvvəl-axır, sonda siz deyəsi deyil, yəni siz deyəcək, okey? So, next one, mən bunu başa düşürəm, I understand bunu it. I understand it. So next one. Biz səni başa düşürük. We understand. We understand səni you. We understand you. We understand you. Biz New York'ta yaşayırıq. Biz yaşayırıq. Live. We live New York'ta in
New York. We live in New York. We live in New York. We live in New York. Okay? Mən qız görürəm. Yəni hər hansı bir qız görürəm. Mən görürəm. I see qız, girl. I see a girl. I see a girl. Okay? I see a girl. Okay? Məndə portağal var. Məndə portağal var. Məndə var. I have portağal and orange. I have an orange. I have an orange. I have an orange. Okay? So, next one. We continue this great lesson. Okay? Deməli, mən bir şəxsi görürəm. Mən bir şəxs görürəm. Mən bir şəxs görürəm. Ya da bir adam görürəm. Mən görürəm. I see bir adam. One person. I see one person. I see one person. Oğlan üçün deyək, o işə gedir. O işə gedir. O gedir. He goes, diqqət eləyək, he goes işə to work. He goes to work. O işə gedir. He goes to work. So, next one. Qız üçün deyək, o tez-tez səhvlər edir. O tez-tez səhvlər edir. O, she, tez-tez, often, yəni sıx-sıx, sıxlıqla, she often edir, makes, səhvlər, makes, diqqət eləyək, səhvlər, mistakes. She often makes mistakes. She often makes mistakes. Make mistakes, nə olur? Səhvlər etmək, qəlib ifadə, belə yadda saxlayaq, birbaşa. Do mistake, yox, make mistakes, okay? Ümumiyyətlə, do etmək, make isə bir şeyi, yəni yeni bir şey yaratmaq mənasında istifadə olunur, okay? Yeni bir şey yaratmaq mənasında istifadə olunur. Bunların arasında fərqlər var. Biraz müəmmalı mövzular da, onlar haqqında da gələcək dərslərimizdə danışarıq, okay? Mən həqiqətən bunu istəyirəm. I, həqiqətən, really, istəyirəm, want, I really bunu want it, I really want it, I really want it, okay? Next one, mən ingilis dilini online öyrənirəm. Mən öyrənirəm, I learn ingilis dilini, English, I learn English online. I learn English online. I learn English online. Okay? I learn English online. Mən bunu çox yaxşı bilirəm. Mən bunu çox yaxşı bilirəm. Mən bilirəm. I know bunu it. I know it çox yaxşı. Very well. I know it very well. I know it very well. Mən ingilisində danışıram. Mən danışıram. I speak ingilis dilində English. I speak English. I speak English. So, next one. Onların problemi var. Onların problemi var. So, onların, yəni they, var, have problemi, a problem. They have a problem. They have a problem. They have a problem. Mənim işim var. Yəni, mənim hər gün gedib gəldiyim, pul qazandığım işim var. Mənim var. I have işim, a job. I have a job. I have a job. Okay? So next one. 13-cü onluğumuza gəldik çıxdıq. Biz avtobus görürük. Biz görürük. We see avtobus, a bus. We see a bus. We see a bus. Okay? Qız üçün deyək, o bunu daha yaxşı bilir. O bunu daha yaxşı bilir. O bilir. She getiriyək. She knows. Çox özür istəyirəm. She knows bunu it daha yaxşı, better. She knows it better. She knows it better. Okay? So next one. İndi isə deyək ki, o bunu çox yaxşı bilir. O bilir. Yəni də qız üçün deyək. She knows bunu it çox yaxşı, very well. She knows it very well. She knows it very well. Görürsünüz, eyni strukturu fərqli şəxs əvəzliklərini nə qədər işləyə, axırda bunları avtomatik bir şəkildə öyrənmiş olacaq və artıq biz istəmədən belə bunlar bizim ağzımızdan çıxacaq. İnşallah, normal danışıqda, təbii danışıqda. She knows it very well. Okay. Bunun dəyəri daha çoxdur. Bunun dəyəri daha çoxdur. So, bu, it, dəyəri olmaq, it costs, çox, more, it costs more, daha çox, diqqət eləyək,
It costs much more. It costs much more. It costs much more. Okay? It costs much more. So next one. Mən oxuyuram və işləyirəm. Yəni təhsil alıram. Oxuyuram və işləyirəm. Mən, I, oxuyuram, I study və işləyirəm. And work. I study and work. I study and work. So next one. Mən sadəcə oxuyuram. Yəni mən oxuyuram. Mən oxuyuram. I study. I study. Təbii ki, desək ki, mən sadəcə oxuyuram. I only study. I only study. Okay? Bu da düzgün bir ifadədir. So next one. I only study. So, mən bu videonu bəyənirəm. Mən bəyənirəm. Mən, I bəyənirəm. Like, I like. Bu videonu, this video. I like this video. I like this video. Okay? Mən bu videonu bəyənirəm. I like this video. Onların biraz pulu var. Onlarda biraz pul var. Okay? Onlarda var. They have pul. Biraz pul. Some money. They have some money. They have some money. Okay? Mən məktəb görürəm. Mən məktəb görürəm. Mən görürəm. I see məktəb. School. I see a school. Özür istəyirəm. I see a school. Mən məktəb görürəm. I see a school. Daha sonra mən kişi görürəm. Yəni hər hansı bir kişi görürəm. Mən görürəm. I see kişi a man. I see a man. Okay? I see a man. Bu cümlələr sırf sizin artikllar üzərində daha çox praktik etməyiniz üçün nəzərə tutulub. Okay, mən bu universiteti bəyənirəm. Mən bəyənirəm. I like bu universiteti. This university. I like this university. I like this university. Okay? So, next one. Qız üçün deyək. O tez-tez bu biletləri alır. O tez-tez bu biletləri alır. O, she, tez-tez often, she often alır. Buys, she often buys bu biletləri. These tickets. She often buys these tickets. She often buys these tickets. Okay? These tickets. Tickets yox. These tickets. Okay? She often buys these tickets. So, qız üçün deyə. O yerdə yaşayır. O, she, yaşayır. Lives, dikkat edəyək. She lives o yerdə. In that place. She lives in that place. She lives in that place. So, next one. Oğlan üçün deyə. O başa düşür. O başa düşür. O, he, başa düşür. Özür istəyirəm. O başa düşür. He understands. He understands. He understands. So next one. 144. Mən bu proqramı bəyənirəm. Mən bəyənirəm. I like bu proqramı. This program. I like this program. I like this program. I like this program. Mən bunu görürəm. Mən bunu görürəm. I see it. I see it. Mən səni görürəm. Necə deyəcəyik? I see you. I see you. Okay? I see you guys. I see you. Okay. Və yaxud da mən sizi görürəm. Eynən. I see you. So next one. Mən sənin nə dediyini başa düşürəm. Amma gəlin understand yox. Başqa bir feil işlədək. Bu hansı feildir? Okay. Fikirləşək. I. Sənin nə dediyini? What you say. I. What you say. Dikkat eləyək. I see what you say. I see what you say. Təbii ki, biz bunu daha çox present continuous da ifadə eləsək, biraz daha yaxşı mənası olur. Yəni, daha düzgün olur. Amma bu da doğru. I see what you are, what you are saying. Yəni, sənin hal-hazırda nə dediyini başa düşürəm. I see what you are saying. Okay? I see what you are saying. Or I see what you say. Okay? Yaxud, I see what you mean. Yəni, nəyi nəzərə tutduğunu. Onu da yazaq buraya da. I see what you mean. Nəyi nəzərdə tutduğunu, yəni nə demək istədiyini başa düşürəm. I see what you mean. Mean nəzərdə tutmaq, demək istəmək, mənaya gəlmək, fərqli söz, fərqli mənaları var. Mean. İstəsəz bu sözü araşdırarsınız. Amma gələcək dərslərimizdə mütləq bu sözü görəcəksiniz. So next one. Oğlan üçün deyək, o burada yaşayır. O yaşayır. He lives. Burada
here. He lives here. He lives here. Okay. Next one. 148. Bu 20 dolar değerindedir. Yoksa bunun kıymeti 20 dolardır ama burada sadece ve sadece bir fiil istifade edici bu değeri olmak costs, it costs, it costs 20 dolara, yani bu 20 dolara mal oluyor Türkçe dese. It costs 20 dolara 20, it costs 20 dollars. It costs 20 dollars. It costs 20 dollars. It costs 20 dollars. Tabii ki avro dese it costs 20 euros. It costs 20 euros. Yani aynı. Euros, euros. Sonunda z. Dollars, euros. Okay. Bunları yattan çıkartmayak. So, next one. 149. 149. 149. Okay. Oğlan için diye o şehirde yaşayır. O şehirde yaşayır. O yaşayır. He lives. He lives. O şehirde in that city. He lives in that city. He lives in that city. So, next one. Kız için diye. O benimle razıdır. Vaxt o benimle aynı fikirdedir. O, she, razıdır. Agrees. She agrees benimle with. She agrees with me. She agrees with me. Vaxt da kız için diye. O bununla razıdır. O razıdır. She agrees bununla with it. She agrees with it. She agrees with it. Okay, so next one. Hala da bitmiyor. Bir neçe cümlemiz kalıp. That's a great work, you know, guys. That's a great work. Çok büyük bir işti. So, sen bana kömek edersen. Sen bana kömek edersen. Sen kömek edersen. You help. You help man and me. You help me her zaman. You help me every time. You help me every time. Her vakit bana kömek edersen. You help me every time. Or we can say it. You always help me. Sen hemşe bana kömek edersen, yardım edersen. You always help me. Okay? You always help me. So next one. Ben başa düşürem. Ben başa düşürem. I understand. I understand. I understand. So next one. 153. Ben okuyuram. Ben işleyirem ve okuyuram. Ben işleyirem. I work ve okuyuram. And study. I work and study. I work and study. Okay. So next one. 154. 154. Okay. Ben bu neticemi. Ben neticemi görürüm. Ben neticemi görürüm. Ben görürüm. I see neticemi. My result. I see my result. I see my result. Ve sonuncu cümle. Diye ki. Tabii ki bunu sizlerin adından deyirəm. Biz bu dersleri beğenirik. Biz, we, beğeniri, like, we like bu dersleri, these lessons, we like these lessons, we like these lessons. Biz bu dersleri beğeniri, we like these lessons. Yaxdı, biz bu proyekti, bu layihəni beğeniri. So, we like bu layihəni, this project, we like this project. We like this project. We like this project. Veyahut da biz bu kanalı beğeniriz. Biz beğeniriz. We like this kanal. Channel. We like this channel. We like this channel. Veyahut da biz bunu da yazak bitirey. Biz bu YouTube kanalını severiz diye. Biz severiz. We love bu YouTube kanalını. This YouTube, this YouTube channel. We see, we love, just diyorum, we love this YouTube channel. And also, I love you as well, okay? So, I hope this was a great lesson. This was a great practice for you. It was a great practice for you. And guys, we continue this great lesson. Biz bu böyük, güzel, mühteşem dersleri devam edirik. And I hope you will try to do your best. Elinizden gelen en yaxşısını edeceğinize inanıram. And we will improve our English together and step by step. Ve biz İngiliz dilimizi birlikte adım adım inkişaf ettireceğiz. Unutmayaq. Step
by step. Okay, we will improve our English step by step. So, see you guys. Gelen görüşlere de növbəti nəzəri dərslərimizdə görüşənə de. See you soon.